Trial 1, sual 9. Which of the expressions completes the sentence correctly? İfadələrdən hansı cümləni düzgün tamamlayır? I think you should those old jeans. Düşünürəm, düşünürəm ki, sən gərək o köhnə cinsləri neyniyəsən, atasan. They are old fashioned. Onlar dəbdən deyil. 2. I'm so tired, I think I will. Mən çox yorğunam, düşünürəm ki, mən tez yatacağam. Burada belə olmalıdır. Yəni tez yatmaq ifadəsi olmalıdır. I spent too much money and had with his credit card payments. O çox pul xərclədi və öz kredit ödənişləri ilə çətin vəziyyətdə olacaq. Çətin vəziyyətdə qaldı. Burada A bəndinə baxırıq. Get rid of, tullamaq, atmaq, azad olmaq. Bura uyğundur. 2. Have an early night. Erkən yatmaq. Bu da ikinciyə uyğundur. 3. Got into a mess. Got into a mess. Pis vəziyyətdə qalmaq. Yəni çətinlik içində qalmaq mənasını verir və keçmiş zamandadır. 3 uyğun gəlir. Bu A uyğun gəlir. B bəndinə baxaq. Get along with yola getməkdir və burada məna uyğun gəlmir. 2. Get into a mess. Pis vəziyyətdə qalmaq. Bu uyğun gəlmir. Burada deyir ki, mən çox elə yorğunam ki, düşünürəm ki, tez yatacağam. 3. Had a good time. Yaxşı vaxt keçirmək. Burada isə 3-cüyə uyğun gəlmir. Çünki burada deyir ki, o çox pul xərclədi və öz kredit ödənişlərlə yaxşı vaxt keçirmək məna alınmır. C-də get down peşman olmaqdır. Məna uyğun gəlmədi. 2-də have the time of one's life. Birinin həyatından bir hansısa xatirəsi olmaq. Bura uyğun gəlmir. D-də isə deyir ki, get into, üzr istəyirəm, 3-də isə deyir ki, got on somebody's nerves. Kimsə əsəbləri ilə oynamaq. He spent too much money and burada uyğun gəlmir. Kredit kartdan kimsə əsəbi ilə oynamaq məna düzgün gəlmir. D-də deyir get into a mess. Çətin vəziyyətdə qalmaq. Bir də məna uyğun gəlmir. Bir də deyir ki, sən gərək o cinsləri atasan. 2. Have an early night. 2 uyğun gəlir. Baxaq görə 3 uyğun gəlmir. Got rid of. Azad oldu. O çox pul xərclədi və öz kredit ödənişləri ilə azad oldu. Bu uyğun gəlmir. Orada deyir ki, o çox pul xərclədi və öz kredit ödənişləri ilə pis vəziyyətdə qaldı. Və gəlin Y bəndinə baxaq. Y bəndində get along with yola getməkdir. Aya bax, birinciyə uyğun gəlmir. I think you should get along with those old jeans. Sən o köhnə cinslərlə yola gedəsən, gərək onlar köhnə dəblidir, məna uyğun gəlmir. Bu get along with iki insanın bir-birinə yola getməsi, insanların bir-birinə yola getməsi mənasında işlənir. Get into a mess. Pis vəziyyətdə qalmaq. Mən elə yorğunam, düşünürəm mən tez yatacağam. Burada pis vəziyyətdə qalmaq məna uyğun gəlmir. Got rid of, azad olmaq, atmaq. He spent too much money and got rid of with credit card payments. O çox pul xərclədi və bu kart ödənişləri ilə azad oldu. Bu məna uyğun gəlmir. Got rid of atmaqdır. Tullamaqdır. Yəni nəyəsə köhnə bir şeyə atmaqdır. Məna uyğun gəlmir. Cavab burada A bəndidir.